السلام عليكم يا أهل بيت النبوة وموضع الرسالة ومختلف الملائكة ومهبت الوحي. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي اللهم صل على محمد وآل محمد وأجل فرجهم ولعن أعداءهم أجمعين صلى الله عليك يا أبا عبد الله وعلى المستشهدين بين يديك ورحمة الله وبركاته. سلام عزيز دوستlar. Bugün de sizin xidmətinizdəyik. Allah təbarək və təala və təqəddəs sizlərin tutduğunuz bu oruc ibadətləri qəbul eləsin. İnşallah İmam Zaman Ağanın zuhurunda təcil eləsin. Ayın 10-da, mübarək Ramazan ayının 10-da Hz. Xədicə-i Kübra salamullahi aleyhanın vəfat günü idi. Ona bir işarə eləmək istəyirəm. O, Buzurqvar xanımın şəxsiyyətinə işarə eləmək istəyirəm. Qadınlar arasında ilk iman gətirən şəxs idi və Peyğəmbər Əkrəmə və Peyğəmbər Əkrəmin həmişə xidmətində olub o xanım. Həmişə canıyla, malıyla o həzrəti qoruyub, bütün mallarını o həzrətin yolunda xərcləyib. Hətta o zamanlar ki, o həzrəti qəbul eləmirdilər, o həzrətdən düşmənçilik edirdilər, həmişə o həzrətin qorumaqla məşğul idi. Və həzrət ondan çox razı idi. Elə bircə bunu demək kifayət eləyər ki, o həzrəti Fatimi Zəhra salamullahi aleyhanın anasıdır. Və Peyğəmbər Əkrəmin bütün nəsli qiyamətə kimi ondan oldu. Bu, çox böyük bir məqamdır mənim əzizlərim və Həzrətə ən yaxın olan adamlardan idi. Fəziləti olduqca çox idi. Hətta, amma bununla belə dünyadan köçərkən deyir ki, ya Rəsulullah, mən bağışda ki, mən ola bilər sizin haqqınızda o dürçü lazım idi, əda eləyə bilmədim. Yəni, bir ədəb nümunəsi, bir əxlaq nümunəsi olan bir xanım. Peyğəmbər Əkrəm isə buyurdu ki, vallahi mən səndən heç bir şey, heç bir pisli, heç bir təqsir görməmişəm, heç bir əsili görməmişəm. Bütün gücüm çalışmaqla mənə zəhmətlərə qatlaşmışam, bu qədər Allah yolunda xidmət elədim. Və Həzrəti Xədicə-i Kübra salamullahi aleyhə bütün malını Allah yolunda xərclədi. Fəqir fuqaraya və amma bir şey istədi Peyğəmbər Əkrəmdən. Dedi, səndən istədiyim, vəsiyyətim və istədiyim budur ki, qızın Fatiməni qoruyasan ki, ona Qureyş, heç bir, o məndən sonra yetimdir, qəribdir, ona Qureyş incitməsin Qureyş qadınları, əziyyət verməsinlər, onun üstünə heç kimi qoyma ki, qışqırsın və s. Və ilk namaz qılan qadın idi. Peyğəmbər Əkrəmlə birlikdə və imanın ən üstün mərtəbəsində yetişmişdi, imanın. Bir gün Peyğəmbər Əkrəm gətirir, otuzdurur yanında və deyir ki, başa salır bütün şeyləri və deyir ki, bu gələn də Həzrəti Cəbrəildir, mənim qardaşım və İslamın şərtlərini bir-bir hər şey deyir. İmamət konusuna yetişəndə də deyir, Əli ibn-i Əbi Talib, sənin imamındır və öylə o qəbul eləyir və hətta beyyət eləyir. Beyyət eləməyi də bu cür olur ki, deməli, Həzrəti Peyğəmbər Əkrəm sallallahu aleyhi və ali mübarək əlini Əmir Əl-Mumin əleyhissalatu vəssalamın əlinin üzərinə qoyur. Həzrəti Xədicə-i Kübra salamullahi aleyhə da əlini Peyğəmbər Əkrəm əlinə qoyur və böylə üzərinə qoyur və böylə beyyət eləyir. Və ondan sonra da bütün dinin əsaslarını qanlan hamısını da öyrədir və Həzrəti Xədicə-i Kübra salamullahi aleyha çox böyük imanla dünyadan gedir.
Elbette bundan önce olur bu mesele, beyat meselesi. Ama yine dünyadan gidersen o imanı kamil olunmuş bir şahsiyet idi. Ben bir noktada deyim siz azizlere, o da bundan ibarətdir ki, Peygamber Ekrem'in evlendiği kadınlar ve ne zaman evlendi, buna da bir işare eləsək, mənim yeri yaxşı olar. Baxın, ne kadar ki Hazreti Xadice-i Kubra var idi, salamullahi aleyha, Peygamber Ekrem heç bir kadınla evlenmedi. Elə ki, Hazret dünyadan gedir, Hazreti Xadice-i Kubra, salamullahi aleyha, bu zaman o Hazretin evlenmək məsələləri tam 5 il sürüb. Ne zaman? Hicrətdən sonra, deyelim, Məkkənin fəthinə kimi olan bir müddət. Araşdırmanızı da rica edirəm. Deməli, o zamana kimi Məkkə fəth olunana kimi 5 il müddətində, ki çox önəmliydi, İslamın Ərəbistan yarımadasında oturması və sonra da bütün dünyaya yayılması önəmli bir iş idi. Ona görə bu iş Allah Teala tərəfindən olan özəl gəlim köməklər vasitəsilə həyata keçirildi və həmçinin icazələrlə Peyğəmbər Əkrəmə bir sıra səlahiyyətlər verilmişdi. Bir sıra imkanatlar ixtiyarında qoyulmuşdu. O həzrət evləndiyi Qureyşin deməli tayfalarından çeyirdi. Bir tayfadan iki dənə xanım, bir qəbilədən iki xanım almayıb. Heç bir vaxt. Bu nəyi göstərir? Bu onu göstərir ki, Həzrət bunun da o bağları möhkəmlədirdi ki, bunların, deyəlim ki, İslam qoşunlarına olan hücumlarından amanda qalsın. Çünki bilirsiniz, cahiliyyət ərəblərində belə bir xüsusiyyət vardı. Əgər iman gətirməsəydilər də belə, öz damadlarına qarşı heç vaxt hücum eləməzdilər, heç vaxt vuruşmazdılar. Belə bir şeyləri vardı. Məsələn, qonağı məsələn, ehtiram eləyərdilər, sonra öz damadlarıdır, artıq bu damadlı deyənə onu savunardılar, defa eləyərdilər, müdafiə eləyərdilər onu. Və Peyğəmbər Əkrəm də bununla bir çox qəbilələrin ki, güclü qəbilələrdir, onların İslam'a qarşı olan həmlələrinin qarşısını aldı. Hətta var idi ki, evlənmişdi, heç xanım gəlməmişdi belə öz qəbiləsində. Sadəcə ona bir evlilik baş tutmuşdu ki, sonradan Peyğəmbər Əkrəm dünyadan gedir. O qadın gəlmədən dünyadan gedir. Hələ oradan götürüb gəlmədən. Sadəcə bir əqd prosesi baş vermişdi. Bunlar hamısı nəyi göstərir? Hamısı onu göstərir ki, Peyğəmbər Əkrəmin evliliyi bir dənə məhəbbət üzündən olan evlilik sadəcə Həzrəti Xədicə-i Kubra salamullahi aleyhi. Burada evləndiyi bütün qadınlar öncə evlənmiş idilər. Bir dənə Həzrəti Xədicə-i Kubradan başqa salamullahi aleyhi. O asla evlənməmişdi. Bunlar ki, mənbələrdə gəlib və hətta bizim də mənbələrimizə sızıb, bunlar düşmən tərəfindən tarixən olmuş bir şeylərdir. Bunları şiddətlə qınayırlar. Hətta böyük alimlər kitablarında yazır, Biharun Ənvarda var bu hədislər ki, belə bir şey olmuyor. Həzrəti Xədicə-i Kubra salamullahi aleyha əvvələn yaşı Peyğəmbər Əkrəmlə eşid idi. Aynı yaşda idilər. Onun yaşını 20-25 il Həzrətdən böyüdürlər. Böylə bu doğru deyil. Qələm düşmən əlində idi. İstədiyi kimi yazırdı. O tərəfdən bəs eyni yaşda idilər. Bəli, Həzrət amma Həzrəti Xədicə-i Kubra salamullahi aleyha çox zəngin bir xanım idi. Bəli, amma mallarını tamamilə Peyğəmbər Əkrəmin yolunda, İslamın yolunda əşdədi. O Həzrət öncə evlənməmişdi və o qızlar ki vardı Peyğəmbər Əkrəmin, ona Rəbibə deyirdilər. Onlar Həzrəti Xədicənin salamullahi aleyha bacısının qızları idi. Dünyadan gedən bacısının qızları idi. Körpə idi, gəlmişdi evlənəndə. O da onunla birlikdə gəlmişdi evlənəndə. Peyğəmbər Əkrəmin qızlığı hesab olunurdu. Amma onun, nə də Həzrəti Xədicənin doğma qızı deyil idi. Həzrəti Xədicənin qızı sadəcə Həzrəti Fatimə-i Kübra, Fatimə-i Zəhra salamullahi aleyhə idi. Fatimə-i Zəhra salamullahi. Bunlar nöqtələrdir. Sonra da Peyğəmbər Əkrəm sallallahu aleyhi ve ali Məkkə fəth olunandan sonra artıq evlənmədi. Heç bir qəbilədən evlənmədi. Niçin?
artık İslam artık oturmuştu. İslam'a dair xətər yox idi. Bilirsiniz? Bəs bu onu göstərir ki, Həzrətin evlənmək prosesləri daim nə üzrə olub? Daim, deməli, məsləhət üzündən idi, başqa evlilikləri. Onu görə evlənirdi ki, bu İslamı bütün yaysın, bütün bu Ərəbistan yarımadasında. Bəzi alimlər, bəzi xanımlara da bir əxlaqi nöqtədən də işarə ediblər. Bu da məncə çox maraqlı bir faktdır. Məsələn, məşhurdur, deyir, Peyğəmbər Əkrəm məsələn deyərdi ki, Kəllimini ya Hümeyra. Hümeyra Ayşənin adı idi. Deyirdi ki, benimle konuş Hümeyra. Bunu bir fəzilət kimi yazırlar ona. Ki, Ayşəyə bir fəzilət kimi yazırlar. Halbuki bunun, necə deyirlər, şənin üzulun deyirlər. Bunu nə zaman bu söhbət olub, hansı bir şəraitdə olub, buna baxdıqca anlayırıq bu məsələni. Belə bir şey olub mu? Yazıblar, bəli, olub. Amma nə cür olub? Baxın, Peyğəmbər Əkrəmin sallallahu aleyhi ve aleyh mübarək ruhu, mübarək vücudunda, bədənində qərar gətirmirdi. Hey Allahına tərəf, Rəbbinə tərəf o qədər eşq var idi ki, o qədər müştaq idi ki, hey ora uçmaq istəyirdi. Bədəndə qərar tapmırdı. Bir şeylə Allah Taala gərək onu bağlayıydı bu dünyaya. Əxlaq ustadları yazıblar. Məsələn, mərhum Nəraqi ağa yazıb bunu, Cami-ül Saadatda, sonra Meyraz-ül Saadatda bunu yazıblar, işarə edirlər və başqa kitablarda. Deyir ki, bir də görsən ki, Həzrətin elə halətləri olurdu ki, mübarək ruhu az qalırdı bədənindən, müfariqət eləsin, uçsun. Bu zaman əlini vururdu, deyirdi ki, kəllimini, kəllimini, ya Hümeyra, benimle konuş. Elə ki, o da ağzını açırdı, onun ağzını açmağı da yazıblar da, ya qeybət idi, ya böhtan idi, ya nə idi. Bir də görsən, bir şey ağzından çıxırdı, bir söz çıxırdı. Bir maddi pərəst bir söz çıxırdı ağzından. Həzrətin mübarək ruhunu elə bir ki, daim məsələn, məcbur olurdu ki, belə bir şeylərə işarə ediblər. Yəqin ki, anlada bildim, başa sala bildim. Yəni, belə bir fəlsəfəsi də var idi. Amma onlardan da önəmlisi bu idi ki, bəli, o qəbilənin elə bir ki, fitnəsindən, fəsadından amanda olmaq üçün. Amma məsələn, tarixən gəldi, məsələn, məsələ gəldi, düşdü birinci, ikinci, üçüncü xəlifələrin zamanı ölkəndə, məxsusən birinci, ikinci xəlifələrin zamanında. O zaman, hey, məsələn, istədiklər kimi tarixi yazdılar. Gəldilər, öz yaşlarını, özünün yaşını küçültdü, kiçiltdi və Həzrəti Xədicə salamullah əleyhənin yaşını böyütdülər. Sonra da dedilər ki, iki dəfə evlənir və s. və ilahir. Bunlar hamısı yalandır, belə bir şey olmuyor. Kuntum fi əslabin şamixə vəl-ərhamil mutahərə Ləm tünəcis gəl cahiliyyətü bi əncasiha. Sizlər, ey, mən şəhadət verəm ki, sizlər paç sülüblərdə yetişdiniz. Sizlər paç rəhimlərdə oldunuz. Cahiliyyət dövrü heç bir şey ilə oranı kirlətməmişdir və s. Bu qədər mənim əzlərim. Əxlaqi söhbətlərdə gəldi, bura yetişmişdi ki, deməli, qəzəb məsələsi. İnsanda çox pis bir sifət olan qəzəb sifətinə yetişdik. Dediyimiz kimi, qəzəbəyə qüvvəsi yox da, qəzəb sifəti. Bu, insanın qəzəbəyə qüvvəsi əgər ifrata və təfritə varasa, ondan çıxan bu pis xüsusiyyət. Gəldik, dedik ki, qəzəbli insanın xüsusiyyətlərini dedik, saydıq. İndi nə eləyək ki, məsələn, müalicə eləyək. Müalicədən öncə bəzi şeylər buna bağlıdır. Titir var, onlara işarə eləyək. Deməli, biri budur ki, insan gərək bilsin ki, bu qəzəb, hangi gelir, hansı bir səbəbdən qaynaqlanır? Ola bilər fəxirdən olsun, ola bilər kibirdən olsun, təşəbbürdən, ola bilər ucubdan olsun, ola bilər qururdan olsun, inatçarlıqdan olsun, dünya malından olsun, düşmənsizlikdən olsun, kin, kudurətdən olsun və s. və ilaxir, onlara bağlı olsun. Ona görə də onun nədənini, necə deyərlər, səbəbini biləndə insan da bilir axı özünü, bu hardan əmələ gəlir. Bunun əvvələn deyirik, ikincisi də hər insan özünü bilir. İnnəl insan ələ nəfsihi bəsirə, insan özün bilir, tanıyır. O zaman nə inəyəcək? O səbəbləri aradan aparsın. Məsələn, görür ki, bunun səbəbi, bu qəzəbin səbəbi kibirdən qaynaqlanır. O zaman kibirini aradan aparmaqla məşğul olsun. Kibirini düzəltməklə o məşğul olsun, demişdik. Ya məsələn, əgər inatçarlıq konusulsa, İnatçarlıqla ilgili onu baxmalıdır. Bəs ən mühüm məsələ burada odur ki, qəzəbin bağlandığı yer harasıdır. Tamam mı?
Sonra baxsın görsün ki, nə qədər qəzəb barəsində əxbar, hədis, rəvayət gəlib. Nələr gəlib ki, nə qədər Əhl-i Beyt əleyhissalatu vesselam, Allah təbarəkə və təala nə qədər məzəmmət ediblər qəzəbi. Və o tərəfdən onun müqabili olan helim məsələsi nə qədər övüblər, övmüşlər, məth eləmişlər. Tamam. Və insan məsələn, budur ki, növbəti məsələ budur ki, özünü hiss eləsin o işlərdən ki, o gedir qəzəbə səbəb olur. Bilir ki, məsələn, əgər bu sözü desə, qarşı tərəfdə belə bir əşkil əməl eləyəcək və ondan sonra labüd o hisslənəcək, qəzəb eləyəcək. Bunu eləməsin. Öncəni görsün artıq. Bilsin ki, bu, məxsusən görür ki, bir neçə və təkrar olunur. Gəlim, evdə xanımıdır deyəlim, ya da xanım ağasıdır deyəlim ki, əridir. Ya başqa, məsələn, həmkarıdır. Baxsın, görsün ki, ya dostudur. Gerçi bilirsiniz, dözmək, bu şeylərə adam keçmək, məsələn, çox gözəldir. Amma, məsələn, bunları bilməlidir ki, o şey desə, bu, buna fəsada səbəb olacaq, deməməlidir mənim əzizlərim. Tamam. Sonra, yəni, ola bilər bu feil olsun, ola bilər bu söhbət olsun, işarə olsun və s. Hər bir şey ki, qəzəb odunu şövlələndirir, ondan qaçınmalıdır, çəkinməlidir. Tamam mı? Sonra, deməli, özün o kəslərdən ki, dedi ki, onlarda qəzəbiyyə qüvvəsi çoxdur. Haradan bilirik onu? Necə insan özündə dedi ki, əlamətləri var idi, ya baxsa məsələn insanlara, hansı insanlarda dedi ki, qəzəbiyyə qüvvəsi ifratdadır ya təfriddədir. Onu haradan bilə bilərik, dedi əlamətləri. 11 dənə əlamət dedi. Dedi ki, o məsələn, söyüş söyür, sonra müsəlmanların dalıca konuşur və s. və ilaxir. Belə əgər olarsa, bu onu göstərir ki, bu adamda qədər. Ya da elə görür də, görür ki, bu adam yeri-yersiz hisslənir. Qəzəbiyyə qüvvəsi bunun güclüdür. Elə insanlarla oturub durmaqdan çəkinsin. Tamam mı? Bu müalicə eləmir. Amma bu elə bir ki, profilaktik bir tədbirdir. Bu öncə, hələ olmamışdan öncəni görmək. Profilaktikadır, belə deyək. Sonra baxsın, görsün ki, Allah Taala məsələn, bu qədər insanlar məsələn, günah eləyirlər, amma Allah təbarəkə və təala və təqəddəs onlara əzab göndərmir belə o dərəcədə. Yəni, o saat göndərmir. Səbir edir, elm edir. Deyir ki, bəlkə bunlar belədirlər, qayıtlar, gəldilər. Allah təbarəkə və təala bu qədər qüdrəti ilə belə necə şey edir, sən də əlinin altında olana öyləcə şey edəcəksən. İnsan bir düşünsə ki, çox zaman kimə qəzəblənir? Gücü yetdiyi adama, o ki, əlinin altındadır, onlara hisslənir. Amma məsələn, gücü yetməyən adama hisslənirmi? Yox. Bu, özü də bir, elə bir səbəbdir ki, bir nöqtədir. O, onun göstərir ki, bu, onun zəifliyini göstərir. İnsan gərək, əgər sən o adamın, sənin patronun mu deyim, rəisin mi deyim, ya səndən üstdə bir imkanlı mı, güclü mü deyim, paralı mı deyim, onun üzərində əgər şey edə bilmirsənsə, məsələn, helm edirsənsə, ya çəkinirsən, xoşuma da gəlməsə belə onun deyiliyi, qoğulu, oradan çəkinirsən özünü, o zaman sən niyə bu əlinin altında olan zəifə ki, o xanımındır deyəlim, ya da uşaqların mı deyəlim, ya evində çalışanın mı deyim, ya əlinin altında işləyənin mi deyim, o ki, sənin xidmətindədir, kömək deyir. Sənin bir şeyə gəl doğrayırmısə, ona ki, daha çox ovladır buna ki, onların daha çox haqqı var buna ki, sən onlara qarşı helm eləyəsən, keçəsən. Elə deyilmə mənim əzizlərim. Sonra, baxsın görsün ki, çox olub. Bu rüzgarda çox olub ki, məsələn, insanlar görürsən, biri zəif idi, üstünə qışqırırdılar. Sonra Allah da Allah gətirdi, elələdi ki, bu qədər inanırsız yüzlərlə, bəlkə minlərlə bu barədə xəbərlər gəlmiş. Ki, hədislər var, hekayələr var və s. Hər bir insan öz ömründə bu şeylərdən görür. Gör, bir zaman zəif idi, dalın üstünə qışqırırdı, neynirdi. Amma bir zaman gəldi, bu adam böyüdü, oldu böyük bir yerdə məsələn. O gücləndi. Bu işə zəiflədi. Nə qədər olub eləncə? Məsələn, Sovet hökuməti vaxtında bu adamlar ki, paralı idilər. Sonra dəyişdi, hökumət dəyişdi, görürsən ki, gəldi bu ruslardan ayrılandan sonra 90% o adamlar ki, o zaman məsələn şeydilə dəyişdilər, qəvvə oldular, qüvvətli oldular, o birilər zəif oldular. Çox var elə insanlar. Mən şəxsən o qədərsini tanıyıram ki, Rus vaxtı o qədər imkanlı idilər, necə deyərlər, paralarını balta kəsmirdi. Amma indi heç bir şey oldular. Elə də olub.
ya da onun əksi. Ya da insan zəifləyir də. Bir de görsən başına bir şey gəlir. O qüvvətli bir insan ki var, başına bir şey gəlir. Əsən ayaqları da gedir, oturur vilçerdə məsələn. Zəif bir insan olur. İnsan düşünsün bunu. Zaman gələr, val dəyişər. Dəyişər başqa türlü ola bilər. O zaman sən görərsən ki, məsələn onun üstünə qışqırırdın, şey edirdin, böyle və s. Sonra bunu düşünsün ki, baxın, baxın, məsələn, həlim insan, həlim insan da, həlim insan nə qədər də gözlərdə möhtərəmdir, böyüdür. Həlim insanı hamı sevir. Səbirli insanı, həlim insanı, laf belə düşmən də olsa adam sevir. İnsanın düşmənidir, amma həlimdir, elimlidir. Sevir onu, öz aramızdır. Amma məsələn, baxıb görürsən ki, nə qədər o hisslənən insanlar doğrunda danışanda adam nəsə qəbul edə bilmir. Hissli insanlar, qəzəbli insanlardan. Bu bir həqiqətdir mənim əzizlərim. Sonra bəs insan bilməlidir ki, gözlərdə gör nə qədər də möhtərəm olur o həlim insan, amma qəzəbli insan əksinə olaraq. Onca o da özünü oxşasın. Bir söz var, deyir ki, "İza ləm təkun həlimən fətəhəlləm." Həlim deyilsən, özü həlimliyə vur deyir, hədis deyir. Bir müddətdən sonra artıq sən də həlim olacaqsan. Həlim birisində nədir? Yəni belə şeydə qəzəbli yerdə özünü saxlasın, hirslənməsin. O cür. Səbir bütün ümumi bir şeydir. Hər bir şeyə səbir eləmək, bəlalara qarşı. Amma həlimdə başqası hirsləndirir ya, onun müqabilində belə bir fərqi var. Sonra deməli təsəvvür eləsin ki, insan məsələn insan qəzəblənən zaman nə cür də onun surəti dəyişir, elə deyilmi? Onu bir özünü, məsələn, hərdən deyirlər ya, bir özü və güzgüdə bax. Məsələn, güzgünü götürə qoyar hisslənən zaman. Ya gedə, məsələn, güzgü olan otağa, ayna olan otağa. O hissli zamanı özünə baxsın. Üzlər qızarır, damarlar şişir, çıxır. Üzü çox belə qəbih və çox belə yöndəmsiz olur. Amma həlim insanın isə üzü nurlu olur. Həlim insan üzü yaxşı olur, xoşa gələn olur. Təbəssümlü insan, təbəssüm edirsin. Tamam mı? Bunları düşünəcək mənim əzizlərim. Bunları düşünəcək və məxsusən dediyimiz kimi ən önəmli şeylərdən biri bu idi ki, baxsın görsün ki, bunların nədəni və səbəbi nədir. O səbəbləri aradan aparmaq. Bu bizim söhbətimizə daha uyğundur. Çünki biz bunu elmi cəhətdən araşdırırıq. Elmi cəhətdən. Ona görə elmi cəhətdən əgər istəyirsə bunu həll eləsin insan, həmişə öz qüvvələrini, o dörd dənə qüvvə, əqliyyə, vəhmiyyə, qəzəbiyyə, şəhəviyyə, bunları kontrol eləməlidir. Tamam mı? Bunları kontrol elədikcə nəfsini tanımağa başlayır. O zaman, məsələn, bilsin ki, bu qəzəb qüvvəsi, xas olan o qəzəb ki, vardır, o sifəti, o nəyin nəticəsində əmələ gəlir? Bunları düşünsün. Sonra da müalicə, qəzəbin müalicəsi barəsində danışacağız. Ki bu dediklərimiz qəzəb sifətinin deməli müalicəsi bunlara bağlı idi, profilaktik tədbirlər idi. Bunları görəcəyik, bunları görəndən sonra artıq qəzəb müalicəsi ilə başlayacağız. Bu qədər mənim əzizlərim, vaxtımız sona çatdı. Və sallallahu alə səyyidinə Muhammedin və alihi tayyibinə tahirin və lə'nətullahi alə ədaihim əcma'in minəl anə ilə qiyami yəvmin. السلام عليكم يا أهل بيت النبوة وموضع الرسالة ومختلف الملائكة ومهبة الوحي.